Bəzi insanlar mənim şeirlərimi şəhvət tərəfə yozurlar. Bəzi insanlar hikmət tərəfə yozurlar. Yəni mənim şeirlərimi bir öz dilimdə başa düşən insanlar var. Bir də öz dillərində başa düşən insanlar var. Yəni mən hər iki tərəfə daha çox əlbəttə ki mən yəni qınayanlar öz dillərində başa düşənlər. Qınayanlar öz dillərində başa düşənlərdir. Mən isə onu öz dilimdə yazmışam. Hansı ki öz dilim deyəndə ki Allahın bizə bəxş etdiyi tüm bu gözəlliklər, bax bugün biz burada gördüyümüz hər bir gözəllik hamısı təbiətdən yaranan təamlardır. Hamı təbiətin gözəlliklərini istəyir. Oturduğumuz bu qoltuqlardan tutmuş tüklər demiş ki, nə görür, bu işıq, hər bir şey görür, bunun hamısı təbiətin sevişməsindən doğulur. Yəni mənfi müsbət. Bunlar bir-birindən sevgi, məhəbbət olmasa, bu gözəlliklər doğulmaz. Elə də biz insanlar burada hamımız təbiətdən doğulmuşuq. Sevgi, məhəbbət olmasaydı biz doğulmazdıq. Yəni həm doğuluruq, həm doğururuq, həm doğdururuq. Belə bir şey var da, yəni həm doğuzdururuq. Yəni bunu da Allah edir də bizə. Yəni ona görə də insanlar da o şey, o sözləri özlərinə gülüş kimi qəbul edirsə, nə xoş mənim halıma ki, C vitaminləri artır. Amma biraz dərinliklərinə varsalar, orada Y vitamini, D vitamini, B vitamini, hər bir vitaminlər var orada da. Yəni o mənim öz dilimdə başa düşənlər, bütün vitaminləri orada görürlər mənim yaradıcılığımda. Amma öz dillərində başa düşənlər ancaq C vitamini görürlər. Məşhur ifaçını kimlərin gözü götürmür? Bu hal-hazırda bəzi uğursuz şairlərdən düşmənə. Uğursuz şairlər mənə görən gözləri yoxdur. Elə bilirlər ki, mən özümə şair deyirəm.